Dünya prokurorlarının Qlobal Təşkilatı Beynəlxalq Prokurorlar Assosiasiyasının illik konfransı və ümumi yığıncağı Bakıda keçiriləcək. Bununla bağlı İcraiyyə Komitəsinin 58-ci iclası təşkil olunub. Baş prokuror Kəmran Əliyev prokurorluq orqanlarında islahatlar barədə məlumat verib. İclasda gələcək strategiya, beynəlxalq əlaqələrin daha da inkişaf etdirilməsi, assosiasiyaya yeni üzvlərin qəbulu və digər məsələlər müzakirə edilib. Konfrans sentyabrın 29-undan oktyabrın 2-sinədək keçiriləcək.